Qarabağdakı çaylar su tədarükümüz olacaq. Hazırda bu ərazilərdəki su ehtiyatları ilə bağlı bir neçə istiqamətdə işlər görülür. Su qovuşan Xaçın çay su anbarları ilə yanaşı Füzulidəki Köndələn çayın üzərində su anbarı artıq işə salınıb. 29 il ermənilərin qanunsuz istismar etdikləri bu su anbarları baxımsız vəziyyətdə idi. Torpaqlarımız işğaldan azad olunandan sonra mütəxəssislərimiz həmin su anbarlarına baxış keçiriblər. Layihə smeta sənədləri tərtib olunaraq qiymətləndirmə aparılıb. Bir sıra avadanlıqların yararsız hala düşməsi müəyyən edilib. Qısa vaxtda təmir bərpa işləri görülüb və bir neçəsi artıq istifadəyə verilib. Qarabağ zonasında həyata keçirilən bütün bu layihələr bizim daha çox su ehtiyatlarımızı öz ölkəmiz ərazisində toplanmasına imkan yaradacaq və əlbəttə ki, ondan sonra düzgün paylanılmasının və suyun keyfiyyətinin monitoringini aparmaq üçün bizim üçün fürsət yaradacaq. Mütəxəssislər bildirirlər ki, təkcə Qarabağ və Şərqi Zəngəzurda su potensialı ölkəmizin yerüstü su ehtiyatlarının 25%-ni təşkil edir. İlkin qiymətləndirməyə əsasən bu ərazilərdə 2,1 milyard kubmetr su potensialı olub. Uzunluğu 5,2 kilometr olan su qovuşan su anbarı bölgədə perspektivli ilə diqqət çəkir. Məhz bu anbarda toplanan su vasitəsilə Qarabağın 4 rayonunda 36.300 hektara yaxın əkin sahəsi suvarılır. Bu sahələrə demək olar ki, 183 milyon kubmetrə yaxın su ötürülüb. Su ehtiyatlarımız Şərqi Zəngəzurda da kifayət qədərdir. Həkəri, Bərgüşad, Oxçuçay və Bəsitçay Şərqi Zəngəzurun ərazisindən keçərək Araza qovuşur. Bu çaylarda sululuq daha çoxdur. Bir neçə ildir Qarabağ rayonlarına böyük investisiyalar qoyulur və bu investisiyaların arasında müxtəlif su anbarları layihələndirilir və tikilir. Artıq bildiyiniz kimi Xaçınçay su anbarı, Köndələn çay 1 və 2 su anbarları, həmçinin də su qovuşan su anbarların açılışları olub və istifadəyə verilib. Zabuqçay su anbarının tikintisi və davam elətdirilir. Əlavə olaraq vurğulaya bilərəm ki, Həkəri çay su anbarı və Bərquşad çay su anbarların layihələndirmə işləri aparılır hal-hazırda. Şuşa şəhərində içməli su sistemlərinin kompleksinin açılışı olub və həmin sistem əsasında Şuşa şəhəri və onun ətraf kəndləri təmiz içməli su ilə mütəmadi olaraq təmin olunacaqlar. Artıq o torpaqları özümüz əkib biləcəyik. Yəqin ki, yaxın vaxtlarda orada innovativ tədbirlər həyata keçiriləcək. Bir çox böyük şirkətlər orada artıq innovativ üsullarla, yəni pivot suvarma sistemlərini yaradıb, taxılı ondan suvarmaq, eyni zamanda orada olan meyvə bağlarında damcılama suyundan istifadə etməyə başlayıblar artıq. Bu da bizim çayda su ehtiyatlarını toplayıb, il boyu istifadə etmək üçün o imkanlar var. Qarabağdakı Kəhriz və Subarteziyan quyularında da təmir bərpa işləri aparılıb. Ağdamda onlarla yeni arteziyan quyusu istifadəyə verilib. Bu quyular nəinki keyfiyyətli şirin su, hətta yaxın əraziləri suvarma suyu ilə təmin edəcək. Azərbaycanın qədim suvarma texnologiyası olan Cəbrayıldakı kəhrizlərdən isə 20 milyon kubmetr su alınır. Ölkəmizdə keçiriləcək COP29-da Qarabağın su ehtiyatları ilə bağlı görülən işlər gündəmə gətiriləcək. Eləcə də gələcəkdə su çatışmazlığını aradan qaldırmaq istiqamətində panel müzakirələr aparılacaq. Qarşıda COP29 gəlir. Bu, ümumiyyətlə, su ehtiyatlarından səmərəli istifadə idarə olunması istiqamətində çox bir geniş platformadır ki, bu platformada su ilə bağlı müəyyən məsələlər müzakirə olunacaq. Burada su diplomatiyası, transərhəd su problemləri, su ehtiyatlarından səmərəli istifadə, smart texnologiyaların su sektoruna tətbiqi, bundan əlavə ekosistemin dayanıqlığı üçün sudan istifadə məsələləri burada geniş şəkildə müzakirə olunacaq. Qarabağdakı su mənbələri vasitəsilə qısa zamanda ölkəmizdə su ehtiyatlarının toplanması mümkün olacaq.